Osman kayıp da sana arağını inşallah. Arağı asetim akan el onu kaşar. Ev, ev arağı da var. Ev arağı. Tanay. Yok ev arağı yok. Bunu tapas edip şu ben bağırıp satardı. Şunu şu bağırsın abi. Aldım. Yazdım. Bu Çin'i tapmasa hep bağırıp çatlardı. Haber verdi. Cəsusla, mən cəsus deyəcəm. Çünki mən o insanı ilk gündən necə demişəm ki, bu cəsusluqdur. Bunu tək mən demirəm. Bunu bütün istənilən bir Azərbaycanlı damarında Azərbaycan qanı axan insan o videoya baxanda ona cəsusluq adı verəcək. Adını çəkir, çünki tamaşaçılar. Bəli, bəli, Babayev Ceyhun Ayazoğlu'ndan danışıram. Saxta veteran vəsiqəsini filan hörmətli polkovnik verib. Polkovniklər nə vaxtdan saxta sənəd paylayır və onunla hörmətli olurlar? Vəkili qalxdı dedi ki, ona saxta o veteran vəsiqəsinə ona hörmətli polkovnik verir. Hansı polkovnik? Ramaldanov şair. Şair Ramaldanov. Bəli. Bir səs yazısı verəcəm, təqdim edeyim. Heç nə bağlı qalmasın. Cəlal ana gedir ki, biz mən daim orada Bu ne vakit oluptu? Bu ne vakit oluptu? Yani dünen bu 3-4 günlerde olmuş. Yok yok yok. Yani 3-4 günlerde verdiği şey etkili. Abi yok vaziyet ciddileşildi ya. Bak tehlikeni istediğim. Yok ben başlayacağım. İndi kardeş ne lazım bize? Ben birincisi... Burada... Birincisi... Ha, buyur. Burada sohbet ondan gelir ki... Heps meselesi de olmayacak, islah işi de olmayacak. Çünkü bu iş gelip çıkacak düz Avrupa Mahkemesi. Nasıl? Yani bak bugün de sen yapacaksın. Aşağı orada koza, koz sepet. Yok yok, gidecek. Gidecek kardeş, gidecek bu iş. Aynen, hala gidecek gitsin. Ben size bir şey diyeyim. Bizim burada maksat para gitmeye değil için. Yok. Evimi satarım, yine 5 okul vereceğim ben. Orada cinayet şart sattı. Dövbe takas kılmaktında. Diyorsanız ya, bu aralık yine zengeçti. Ne oldu, ne oldu, ne oldu, ne oldu? Ora. Sen şahit edemezsin. Şahit edip götürse bakılır, bakmayacak. Orası olur, sen ne hayatı var bunun? Özü belə səs yazısında eşitdiniz. Baxın, o hürriyyətdə olan 3 nəfərin arasında olan səs. O kimlərdir o səslərin sahibləri? Vivar Məmmədovdur. Biri Ceyhun Babayev Ayazoğludur. Biri Vüqar Məmmədovdur. Hürriyyət TV-nin direktoru. Biri də orada Hürriyyət qəzetinin şef redaktoru Anar Həsənli ya Həsənov. Biri də odur. Şuşada ermənilərlə yiyib içən. Yaxşı eləmişəm, sonra nə istəyir?
geçsin, DTK'da cinayet işi açılıp, başa düşürsünüz, cinayet işi, Dövlət Təhlükəsizlik Xidməti bu cinayet işini ne tər örtbastır eləyib belə arxivə qoyacaq bu işi? Bu nazirlikdə işləyən insanlar işlərinə həqiqətən qeyri-ciddi yanaşırmış. Dövlətin onurğa sütununda ciddi xəstəlik var. Bu dövlət o onurğa sütununla dura bilməz. Onlar dövlətin təhlükəsizlik xidmətidirsə, mən də bu dövlətin vətəndaşı olaraq onların fəaliyyətlərində ciddi nöqsanları gördüm. Bu o deməkdir ki, bizim dövlətimizdə cəsusluqla məşğul olan insanlar çox olacaq. Mən fikirləşdim ki, Dövlət Təhlükəsizlik Xidməti ikisinə zəng vurub mənə təşəkkür eləyəcək. Qazıçı Dövlət Təhlükəsizlik Xidməti mənə Babayevla bir yerdə birləşib statiyalar düzüb qoşurlar. Dövlət Təhlükəsizlik Xidməti əgər işini görsəydi, Azərbaycan sayağı yox, qanunumuza uyğun, qanunlarımıza uyğun işini görsəydi, bugün mənim başıma bu şeylər gəlməzdi. Əli Nağıyev, sizə əgər Babayev Ceyhunu tapşırıblarsa, yəni əməkdaşlarımız bunu mənə bildirdi, yəni baxın da, indi siz bu saxta iddiamları mənim üstümdən çəkin və işinizi nə tər görəcəksiniz, indi Azərbaycan sayağı görəcəksiniz, ya qanundan görəcəksiniz. Mən ifşa etdim, verdim onu sizin səlahiyyətinizə. Öz işinizi, qeyri-qanuni işlərinizi örtbas eləmək üçün mənim üstümə belə xodlar eləmək lazım deyil. Mən o zəif insanlardan deyiləm ki, harasa qaçam, harasa gizlənəm, haradasa ağlayam, haradasa nə isə. Siz mənim üstümə gəldikcə, mən daha da qalxıram ayağa. Siz mənim üstümə baskın elədikcə, mənə saxta ittihamlarla cinayət işləri, mülki işləri açdırdıqca, mən daha da qalxacam ayağa. Deməli, Suraxan rayon məhkəməsini bu insan ümumiyyətlə özəlləşdirib. Hakim kimdir, üzr istəyirəm? Rubabə Qafarovadır, cavan kadırdır. Rubabə Qafarovadır. Paşa Holdingdən, Paşa Sığorta şirkətindən gedib. Paşa Sığorta şirkətindən bəli, hakim bəli, o? Bəli, deməli, 18-ci polis bölməsi istədi onu sakit bağlasın, yola salsın. Arxivə verdi işi Zöhrəb Salmanov. Daxili İşlər Nazirliyinin ümumiyyətlə fəaliyyəti çox bərbaddır, çox bərbaddır. Vilayət Eyvazov cənabları, mən sizin e-mail ünvanınıza bəlkə bir 4-5 dəfə məktub yazmışam. Bir açın arada zəhmət olmasa, onlarla tanış olun. Cənab Vilayət Eyvazov, məni sizlə təhdid elədilər. Bunun vəkili mənə ayın 20-si apreldə olan məhkəmə prosesində mənə əməlli başlı belə mədəni mənada hədə qorxu gəldi də. Siz deyir, belə rişxəndlə, belə isteyzayla, siz müraciət eləmişdiniz də, filan-filan qurumlara. Nə oldu bəs? Siz başa düşdünüz? İsteyzayla. Bəli, isteyzayla. Siz bilirsiniz bu nə deməkdir? Bilirsiniz bunu. Yəni biz DTX-nı almışıq, razı salmışıq, daxili işləri razı salmışıq. Nə oldu? Əlinizdə başqa nə edəcəksiniz ki? Biz dövlətin idarələrini, nazirliklərini almışıq. Siz nə edə bilərsiniz ki? Mən, yəni, bilirsiniz Elçin bəy, mənim dövlətim budursa, mənim dövlətimin qurumu budursa, mən vətəndaş kimi, deməli, özüm-özümə hörmət eləmirəm ki, mən bu dövlətdə yaşayıram. Onun hər oyunun sonu olur da. Sən evini satma. Ceyhun Babayev, sən evini satma. Sən xərcə düşmə. Azərbaycan sayağı bu işi şirinliklə həll eləmə. İmkan ver, satın alma bu dövlət qurumlarını, əməkdaşlarını. Satın alma, imkan ver bu insanlar işlərini qanunla, bizim qanunumuz var. Niyə bizim qanunla bizdə iş görülməlidir, şirinliklə iş görülməlidir. Bu şeyləri gördükcə, dövlətimdən daha da uzaqlaşıram, başa düşürsünüz. Mən elə 45 illik həyatımı da çox naxaq yerə ki, burada yaşamışam. Mən başqa bir dövlətdə yaşasaydım, daha yaxşı yaşaya bilərdim. Azərbaycanda ekspertiza keçiriləcək. Bu mütləqdir, mən əl çəkməyəcəm. Ekspertiza keçiriləcək. Onsuz da ekspertizanın şirinlik verib, əgər Babayev Azərbaycan sayağı ekspertizanı da həll eləsə, burdan deyirəm, mənim imkanım çatdı və mən o səs nümunələrini xarici dövlətlərin birinə yolladım.
Bizim şəxsi bir münasibətimiz yox, bizim salam əleykimiz yox. Bu o demək deyil ki, sən gedib cəsusluq eləyə bilərsən və mən sənin səsini tanıyıb ona göz yummalıyam. O zaman mən Azərbaycanlı deyiləm. Xəyanət mənə olunmuyub. Xəyanət dövlətə olunub. Xəyanət dövlətə qarşı olub. Mən buradan Azərbaycan dövlətinin prezidentinə cənab İlham Əliyevə demək istəyirəm ki, cənab prezident, mən Yeni Azərbaycan Partiyasının 1997-ci ildən üzvüyəm. Bu məsələlərə görə partiyadan çıxdım. İmtina edirəm o partiyanın üzvü olmaqdan. Çünki bu çox pis haqsızlıqdır. Mən cəsus ifşa eləmişəm. Cəsusluq faktının üstünü açmışam. Bu məsələlərin bitməsində xahiş eləyirəm siz prezident olaraq. Çünki yenə deyirəm, bu cəsusluq faktıdır və bu şəxsi məsələ deyil. Bu siz prezidentə və sizin idarə etdiyiniz dövlətə, dövlətin təyin etdiyiniz qurumların fəaliyyətinə birbaşa aidiyyəti olan məsələdir. Sizin administrasiya, prezident administrasiyasına, şəxsən sizin də e-mail ünvanlarınıza yetərincə yazmışam. Mehriban xanım Əliyevanda e-mail ünvanına yazmışam, Telegramda göndərmişəm. Bilmirəm, istəmirsiniz bu işlə məşğul olmaq, ya lazım bilmirsiniz bu işlə məşğul olmaq. Bu iş araşdırılmasa, mənim adım, təmiz adım, mənim özümə qaytarılmasa, mən bir Azərbaycan dövləti vətəndaşı olaraq Azərbaycan dövləti vətəndaşlığından imtina edəcəm və uşaqlarımı götürüb çıxıb gedəcəm bu dövlətdən, dövləti tərk edəcəm. Çünki bu qədər olmaz. Yaşasın burada cəsuslar, cəsusların dostları. Mən düşünürəm ki, deməli, mənim kimi insanlara bu cəmiyyətdə yer yoxdur, bu dövlətdə yer yox imiş. İşğaldan azad olunmuş Şuşaya iki nəfər keçəndə onu Daxili İşlər Nazirliyinin əməkdaşları saxlayıb tədbir görmüşdülər. İşğalda olan Şuşada, İsa Bulağında ermənilərlə görüşən 2017-2018-ci ildə ermənilərlə görüşüb Azərbaycanda yaşayan vətəndaş Babayev Ceyhun Ayaz oğlunun barəsində niyə tədbir görmürsünüz? Tərəfkeşliyi saxlamayın. Cinayət kimliyindən asılı olmayaraq, dayısından asılı olmayaraq, kimlər tapşırıb ondan asılı olmayaraq, Azərbaycan sayağı deyil, Azərbaycan qanunlarına uyğun iş görün. Qanundan kənara çıxmayın. Mən qanundan kənara çıxmadım. Mən vətəndaşlıq borcumu yerinə yetirdim.